Mən baba evə telli, Əli qızı 1983-cü ildə Bakıya ailə qurmuşam. Yəni mənim mülkümü, yoldaşımın mülkünü başqa bir adam, Abbasov Əbülfət, JK-nin rəisi gələndən sonra Seyid Sadə Sevil Mustafa qızından əl bir olaraq mənim mülkümün bir hissəsini mənim əlimdən hər halda alıblar. Xahiş eləyərdim yoldaş prezidentdən, Mehriban xanımdan, mənim mülkü mənə köməklik eləsinlər, mənim mülkümü alıb mənə qaytarsınlar. Mülkünüzü kim alıb? Abbasov Əbülfətin əlindədir, qudasının adına keçirdim, sonra bir Şəfayət deyilənin adındadır. Hər arzıdan məhkəmə gedir, ancaq bizim xeyrimizə vermirlər. Araşlar hamısı mənim adımı, sənətlər hamısı mənim adımı ola-ola. 71 adını qoyublar, mənim evimdən çıxardıblar, mülkümdən çıxardıblar. Xahiş eləyərdim prezidentimizdən, Mehriban xanımdan ki, mənə köməklik eləsin. Hal-hazırda Ali Məhkəmədədir iş, ancaq heç inanmıram ki, yenə düzgün qərar versinlər. Azı bir 4-5 dəfə Ali Məhkəmədə iş gedib də ancaq saxta qərarlar veriblər 71-ə. Xahiş eləyərdim ki, mənim öz mülkümü özümə qaytarmağa köməklik eləsin.